Azərbaycanın Birləşmiş Ştatlardakı fövqəladə və səlahiyyətli səfiri Elin Süleymanov ermənilərin təhdidlərinə məruz qalıb. Amerikanın Erməni Milli Komitəsi öz Twitter hesabında səfirimizə qarşı nifrət aşılayan kampaniyaya başlayıb. Komitə paylaşımlarında nifrət və təhdidlər yağdırır, səfiri müharibə cinayətlərində ittiham edir. Komitənin bu addımından cəsarətlənən ermənilər də təhdid və təhqir dolu postlar yayımlamaqdan çəkinmirlər. Hətta onlardan biri səfiri Asala ilə təhdid edib. Ankara'nın bu statusu bir sıra ermeni icması üzvlərinin ABŞ'da musiqi sayesinde çok sayılı izleyicileri olan Serj Tankyan kimi şəxslərin də ölkəmizə və səfərə qarşı eyni zəmində təhqir dolu mesajlar paylaşmasına səbəb olmuşdur. Nəzərdə çatdırmaq istərdik ki, Ankara'nın her zaman bu kimi kampaniyalar təşkil etməsinə baxmayaraq, hatırladığımız qədəriylə bu ilk dəfədir ki, səfir müharibə cinayeti törətməklə təqsirləndirilir və bu hərəkətlər səfir üçün birbaşa təhdidə çevrilməkdədir. Şübhəsiz ki, bu təbliğatla erməni tərəfinin əsas məqsədlərindən biri ötən il Ermənistanın tarixi məğlubiyyətini və Azərbaycanın qalibiyyətini və ABŞ-dakı xüsusilə də kongresi uğursuzluqlarını örtbasdır etməkdir.